Salam əziz və dəyərli izləyicilərimiz. Mingəçevir şəhərində, şəhərimizin gözəl yerində, Dostluq Parkının yaxınlığında, bazarın yaxınlığında iki otaq söz üzərində evlərə qarşısına çıxmışıq. Evimiz həm dolu vəziyyətdə satılır, həm boş vəziyyətdə satılır. Boş vəziyyətdə 66 min manat deyilir. Real alıcıda endirim olacaq. Dolu vəziyyətin qiyməti fərqlidir. Onu kim marağı varsa zəng eləyər, o qiyməti deyərəm. Zəhmət olmasa evimizi təqdim edək. Bura qonaq otağımız, bura yataq otağımız. Bura isə üçüncü otağımızdır. Bu da mətbəx olubdur. Mətbəx eyvana keçişdir. Ortadan gedən bak.